Bir daha herkes salamlayıram. Bütün Azərbaycan ocaqlarının apardığı mübarizə haqq-ədalət mübarizəsidir. Dünyada analoğu olmayan bir haqsızlığa qarşı aparılan mübarizədir. Sözün həqiqi mənasında. Fas şovinizminin dünyada analoğu yoxdur. Dünyada ikinci elə bir dövlət yoxdur ki, əhalisinin yarısından çoxunu təşkil edilən bir xalqın dili nəinki rəsmi dil statusuna malik olmasın, hətta həmin dildə tədris olmasın, həmin dildə tədris olunmasın, həmin dilin şifahi istifadəsi qadağalara məruz qalsın. Biz məhz təşkilat olaraq faşizminə qarşı belə bir haqsız rejimə qarşı mübarizə aparırıq. Çox təəssüflər olsun ki, bugün dünyada özünü haqq ədalətin, insan haqlarının, demokratiyanın himayəçisi kimi təqdim edən dövlətlər, böyük dövlətlər şahfas şovinizmə biganədirlər. Hətta İran adlanan dövlətlər özünü düşmən kimi, rəqib kimi təqdim edən dövlətlər belə bu şovinist siyasətə qarşı çıxmırlar. İranın antidemokratik rejim olduğunu deyirlər, terrora dəstək verdiyini deyirlər. Ancaq şahfas şovinizmini tanımırlar. Tanımaq istəmirlər, görmək istəmirlər. Bəlkə demək istəyirlər ki, xalq özü istəmir, bunu heç vaxt deyə bilməzlər. İran adlanan dövlətdə faş şovinizmi hakimiyyətə gələn gündən Türk milləti bu şovinizmə qarşı mübarizə aparır. Artıq 100 ildir ki, təxminən 100 ildir ki, bu mübarizə davam edir və bugün də davam edir. 2006-cı ilin may hadisələri hamının yadındadır. 2013-cü ilin aclıq aksiyaları yadındadır hər kəsin. 2015-ci ilin noyabr hadisələri hər kəsin yadındadır. Bu dünyanın gözü qarşısında baş verir. Təəssüf ki, bu ədalətsizliyə dünya ictimaiyyəti demək olar ki, biganədir. Bununla belə, biz zəfər çalacaq, bu yolda da zəfər çalacaq. Necə oldu ki, necə ki Qarabağ savaşında zəfər çaldıq, bu yolda da bütün Azərbaycan uğrunda mübarizə də mütləq öz qələbəmizə çatacaq, öz hədəfimizə çatacaq. 30 ildə Ermənistanı da işğalçı dövlət kimi tanımadılar, həmin o dövlətlər özünü insan haqlarının, demokratiyanın himayəçisi hesab edən dövlətlər 30 ildə Ermənistanı işğalçı dövlət kimi tanımadılar. Amma bununla belə biz o qələbəni çaldıq. Mən çıxışımı iki şeylə yekunlaşdırmaq istəyirəm. Biri faş şovinizminə qarşı, biri də Qarabağ zəfərimizə həsr olunmuş şeydir. Faş şovinizminə. Ey xalqlara düşmən kəsilən faş şovinizmi, insanlığa bu zülmünü Allah götürənmi? Ey saxta münafiq başı əmmaməli şeytan, bir gündə sənə bəstənim olmazmı o Quran? Xaricdən alıb dəstəyi çıxdım başa birdən, çıxmaqla da oldum bütün insanlığa düşmən. Fars olmayanın varlığını görmədin əsla, farsdan savayı heç kəsə haqq vermədin əsla. Fars olmayan hər xalqı yox etməkdir amalın, ancaq qalacaq bir ki gözündə bu xəyalın. Lənət sənə, lənət sənə amalına min yol. Ey dövrümüzün qanlı bəlası, daha məhv ol. Türk milləti öz haqqını mütləq alacaqdır. Zülmə zəfəri mütləq ədalət çalacaqdır. Bəli, biz Qarabağda zəfər çaldıq. 100 minlərlə insanımız zırh üzərindən məcburi köskün adı götürüldü. O 100 minlərlə insandan biri də mənəm. Ona görə də bütün bu 100 minlərlə insanımızın, 1 milyona yaxın insanımızın adından kəndimizə qayıdırıq adlı şeiri demək istəyirəm. Kəndimizə qayıdırıq, qayıdırıq kəndimizə. Nə gözəldir, nə əzizdir bu iki sözündür bizə. Yuxusu gələndə ana, evimizə gedək deyən bir körpənin istəyi var, həsrəti var bu dönüşdə. Milyonların əsl ömür qisməti var bu dönüşdə. Kəndimizə qayıdırıq, başımızın üzərində şəhidlərin himayəsi, hökmü ilə, qəlbimizdə şırım olan 30 ilin zülmü ilə. Kəndimizə qayıdırıq, evimizə, elimizə, obamıza qayıdırıq, uçurulmuş yuvamıza qayıdırıq.
sönmüş, külü kalmış ocağını öpe öpe. Sakininden incik düşmüş taşlarını, torpağını öpe öpe. Kendimize kaydırıyor. Bu öyle bir vüsaldır ki güneş aya kavuşacak. Torpak suya, o taviye kavuşacak. Ölme de ölüm deyip ölüleri dirilecek. Torpak attan kaldıracak bu kaydış. Kıyameti andıracak bu kaydış. Kendimize kaydırıyor. Yaşımızdan 30 ili silip geldik. 30 ilde 1000 yol öldük, yeniden dirilip geldik. Kendimize kaydırıyor. Ömrümüzü kalan yerden başlamak için, dar günde de, hoş günde de, yalnız, yalnız, vatan için, millet için yaşamak için. Çok